15 yaşına çatmış hər bir şəxs SSL AS portalı vasitəsilə məşğulluq alt sistemində iş axtaran kimi qeydiyyatdan keçə bilər. Müraciət qeydə alındıqdan sonra məlumat iş axtaranın elektron kabinetində yerləşdirilir və bu barədə vətəndaşın mobil telefonuna bildiriş göndərilir. İş axtaran kimi qeydiyyatdan keçən vətəndaşa 5 iş günü müddətində münasib iş təklif etmək mümkün olmadıqda və ya işə götürən göndəriş verilmiş vakansiyaya qəbul etməkdən imtina etdikdə, eləcə də hərəkətsizliyə halında həmin şəxsin işsiz kimi qeydiyyata alınması barədə qərar qəbul olunur. Bundan başqa, vətəndaşlar DOST mərkəzlərinə və ya Dövlət Məşğulluq Agentliyinin yerli struktur bölmələrinə müraciət edərək iş axtaran kimi qeydiyyatdan keçə bilərlər.